Realdasız biz hazırda Lətdə yerləşən Bakı limanındayıq. Çinin Çentu şəhərindən orta dəhliz vasitəsilə Avropaya çatdırılacaq yüklər dünən Bakı limanına gecə saatlarında gətirilib və hazırda həmin konteynerların Avropaya çatdırılması üçün Batumiyə göndərilməsi prosesi həyata keçirilir ki, yüklər Batumiyə gördüyünüz bu vaqonlar vasitəsilə aparılacaq və hazırda Bakı limanı əməkdaşları tərəfindən konteynerların məhz bu vaqonlara yüklənməsi prosesi aparılır. Daha ətraflı məlumatı isə bizə Bakı Beynəlxalq Dəniz Ticareti Limanının mətbuat katibi Elmar Həbli verəcək. Elmar, mən xoş gördük. Bildiyimiz kimi artıq proses sürətləndirilib və Batumiyə çatdırılacaq yüklər. İstərdim proses barədə tamaşaçıları daha məlumatlandıraq. Salam, hər birinizi xoş gördük Bakı limanında. Bildiyiniz kimi son dövrlər Çindən, eyni zamanda Orta Asiyadan, Qaradəniz ölkələrinə, eyni zamanda Avropa ölkələrinə yük daşımanın həcmində kifayət qədər böyük artım var. Və artıq biz tez-tez Çinin müxtəlif şəhərlərindən, müxtəlif ticarət mərkəzlərindən Avropaya ilk blok qatarın məhz Bakı limanına çatması və yaxud Bakı limanından yola salınması barədə mediaya məlumat ötürürük. Bugün də növbəti belə bir xəbəri təqdim edirik. Gördüyünüz kimi arxada gördüyünüz bu konteynerlər Çinin Çendu şəhərindən gəlib və Beket Ata gəmisi vasitəsilə əvvəlcə Qazaxıstan, oradan da Beket Ata gəmisi vasitəsilə ötən gecə Bakı limanına çatdırılıb və Bakı limanında operativ sürətdə peşəkar komanda tərəfindən həmin konteynerlər gəmidən boşaldılıb. Vurğuluyum ki, Beket Ata gəmisində ümumilikdə 211 TEU ekvivalentində konteyner olub, amma Çinə gedəcək, məhz bu blok qatar vasitəsilə Avropaya gedəcək konteynerlərin sayı isə təxminən 49 ədəddir, 40 futluq konteynerlərdir. Gördüyünüz kimi platformanın üzərinə hazırda yüklənmə əməliyyatı Bakı limanının əməkdaşları tərəfindən icra edilir. Bu əməliyyat bitdikdən sonra artıq arxada gördüyünüz bu qatar Batumiyə yola salınacaq. Daha sonra isə oradan yenidən feeder gəmisi vasitəsilə Rumuniyanın Konstanta limanına çatdırılacaq. Daha sonra isə Konstanta limanından da artıq təyinatı üzrə Avropa ölkələrinə göndəriləcək. Onu da vurğulayım ki, xüsusilə də bu vaqonların içində qeyri-qida məhsullardır. Müxtəlif sənaye məhsulları da var. Eyni zamanda gündəlik məişətdə istifadə edilən avadanlıqlar da var. Onu da vurğulayım ki, növbəti aylarda da biz daha çox bu tip blok qatarları məhz Bakı limanında görə biləcəyik. Azərbaycan üzərindən həmin yüklərin keçirilməsi üçün artıq danışıqlar aparılır, artıq razılıqlara gəlinib və növbəti aylarda biz daha çox bununla bağlı ictimaiyyətə məlumat ötürə biləcəyik. Aha, Elmar, mən belə başa düşdüm ki, Azərbaycanın son dövrlərdə tranzit ölkə kimi maraq da artıb. İstərdim son 5 ayın müsbət dinamikasını tamaşaçıların diqqətinə çatdıraq. Bəli, təbii olaraq vurğuladığınız kimi Azərbaycana tranzit ölkə kimi maraq artıb. Bu nəyə görə də? Əvvəlcə onu vurğulayım. Azərbaycanda uzun illərdə artıq bütün infrastruktur layihələri tamamlanıb. Belə demək mümkündürsə, hazır vəziyyətə gətirilib ki, indiki gələn yükü qarşılamaq mümkün olsun. Məhz bunun sayəsində də artıq orta dəhlizə maraq böyüyüb, maraq çoxdur, orta dəhlizə cəlb ediciliyi artıb, orta dəhliz daha etibarlı dəhlizdir, daha dayanıqlı dəhlizdir. Məhz buna görə də yük sahibləri məhz orta dəhlizi seçirlər yüklərini daşımaq üçün və bu marağın artması fonunda Bakı limanının statistik göstəricilərinin də biz yaxşılaşdığını görürük. Belə ki, onu vurğulayım ki, 2018-ci ildən Bakı limanı hazırda olduğu Ələt qəsəbəsində tam olaraq fəaliyyətə başlayıb və o ildən bu ilə bizim statistik göstəricilərimiz hər il yaxşılaşıb. Bu, ötən ilin 5 ayı ilə müqayisədə bu il üçün də istisna deyil. Belə ki, bu ilin 5 ayı ərzində neft terminalı xaric Bakı limanı vasitəsilə 2 milyon 200 min tondan çox yük aşırılıb ki, bu da ötən ilin eyni dövrü ilə müqayisədə təxminən 19,5%-lik artım demək. Xüsusilə də konteynerlərin daşınmasında bildiyiniz kimi dünyada maraq konteynerləşməyə artır. Yüklər daha çox konteyner vasitəsilə daşınmağa başlanılıb və bu konteynerləşmədə də biz statistikada da artım görürük. Belə ki, ötən ilin 5 ay ərzində Bakı limanı vasitəsilə 17 min TEU ekvivalentində konteyner daşınmışdısa, bu il artıq bu rəqəm 21 mindən çoxdur ki, bu da təxminən 22%-lik artım deməkdir. Təkcə bununla da
qalmayaq. Bakı limanında digər bütün növ yüklərin aşırılmasında da demək olar ki, biz artımı müşahidə edirik. Arxada gördüyünüz kranlar vasitəsilə Bakı limanında quru yüklərin hazırda da daşınması əməliyyatı icra edilir ki, xüsusilə də həmin quru yüklər gübrə məhsullardır. Onlar Orta Asiyadan gətirilir Avropa ölkələrinə, Qaradəniz ölkələrinə çatdırılır ki, ötən ilin 5 ay ərzində Bakı limanı vasitəsilə 480 min tondan çox gübrə məhsulu aşırılıb ki, bu il bu rəqəm artıq 606 min tondan çoxdur ki, bu da təxminən 23%-li artımdan xəbər verir. Onu da vurğulayım ki, növbəti il üçün, eyni zamanda bu ilin sonuna qədər biz bu artımı daha aydın şəkildə görə biləcəyik. Eyni zamanda növbəti il üçün biz bu artımın daha çox olacağını gözləyirik. Çünki nəyə görə növbəti ilin ilk yarısında, əvvəllərində Bakı limanında hazırda inşası davam etdirilən gübrə terminalının inşası başa çatdırılacaq ki, təkcə həmin gübrə terminalında yük aşırma gücü 2,5 milyon ton olacaq. Bu gübrə məhsullarının aşırılması ilə yanaşı Bakı limanının ümumi yük aşırma imkanlarını da artıracaq və onun da bir nüansı da xüsusilə diqqətinizə çatdırım ki, əgər ötən illərdə biz Bakı limanı vasitəsilə vaqon daşımacılığında nisbətən azalma müşahidə edirdiksə, bu ilin ilk 5 ay ərzində bu sahədə də artım qeydə alınıb, belə ki, bu ilin ilk 5 ay ərzində Bakı limanı vasitəsilə ötən ilin ilk 5 ayı ilə müqayisədə təxminən 19% daha çox vaqon daşınıb. Eyni zamanda siz əraziyə gələrkən çoxlu sayda tırları gördünüz. Tır daşımaçılığında da Bakı limanı vasitəsilə ötən ilin 5 aylığı müqayisədə təxminən 16%-li bir artım müşahidə edilir. Xüsusilə də bu tırların əksər hissəsi məhz Türkiyədən gəlib Orta Asiyaya yönələn tırlardır ki, onlar da Bakı limanına rahat bir formada girib növbələrini alırlar və bərələr limana yan alan kimi növbəyə uyğun olaraq tırlar birbaşa bərələrin gəmilərinin içinə daxil olur və təyinat ölkələrinə səfər edə bilirlər. Adətən yüklər Bakı limanında daha çox Türkmənistan və Qazaxıstanın limanlarına daşınır. Eyni zamanda limanın fəaliyyəti ilə bağlı əlavə də hər hansı bir sualınız varsa, onu da cavablandırmağa hazır. Əmər əmr, sağladığınız rəqəmlər əslində çox belə ciddi rəqəmlərdir və istərdim Bakı limanının yük aşırma qabiliyyətinin növbəti aylarda əgər artacaqsa, bunu qaldırma yükü barədə. Bəli, sadaladığım rəqəmlər ciddi rəqəmlərdir. Bir sevindirici nüansı da deyim ki, hələ bu rəqəmlərdən də daha çox biz artım gözləyirik. Yəni, statistikamızın ilin sonuna qədər daha da yaxşı rəqəmlərlə sizlərə təqdim edə biləcəyik. Bəli, onu da xüsusilə düz vurguladınız ki, Bakı limanının hazırda yük aşırma gücü 15 milyon ton. Eyni zamanda ərazidə gördüyünüz, bax, bu konteynerlar 100 min TU ekvivalentində konteynerə bərabərdir. Nəzərinizə çatdırım ki, ötən il biz cəmi 5,6 milyon ton yük aşırmışdıq. Ümumi 1/3 edirdi. Amma ümumiyyətlə, dünya praktikasında belə bir məsələ var ki, limanın yük aşırma gücü öz göstəricisinin 70-80%-nə çatanda limanda yeni layihənin işlənməsinə başlanır. Bakı limanının yeni layihəsi də artıq hazırdır. Tikintinin ikinci fazasının layihəsi həmin fazanında icra edilməsi ilə limanın illik yük aşırma gücü 25 milyon ton və 500 min TU konteynerə çatdırılacaq. Yəni, belə bir toparlayıb ümumi olaraq bildirim ki, limanın yük aşırması hazırda, limana gələn yüklər limanın yük aşırma gücü daxilindədir və əgər ehtiyac olarsa gələcəkdə ikinci layihənin işlənməsi üçün də hər bir şey hazırdır. Təşəkkür edirəm. Çox sağ olun ətraflı məlumata görə. Bəli, bir daha qeyd edim ki, biz sizə məlumatları Bakı limanından çatdırırdıq. Çinin Çentuş şəhərindən Avropaya çatdırılacaq yüklər artıq Bakı limanındadır və onlar Batumiyə qatar vasitəsilə yola salınacaq və həmin qatarlarda 49 konteynerin aparılması nəzərə tutulur. Siz isə kanalı dəyişməyin, çünki ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, Real TV-nin efirini izləməyə davam edin.